bu tedbiriyim kitap severler çünkü. Yani ben istiyorum o zaman insanlarımız kitaba kaçsınlar. Xəbər verdiyimiz kimi 4 aprel tarixində Nizami Kino Mərkəzində Azərbaycan Yazıçılar Birliyinin üzvü tarixi yazar, sabiq deputat Cahangir Hüseyin Əfşarın yaradıcılıq gecəsi keçirilib. Eyni zamanda müəllifin yeni qələmə aldığı 3 cildlik Azərbaycan Respublikasının suverenliyinin bərpasına, bütöv Vahid Azərbaycana və Ulu Öndər Heydər Əliyevin ilinə, görkəmli hüquqşünas Hüseyin Hüseynovun 100 Şərqin sonuncu fatihi, Azərbaycan Əfşarlar Dövlətinin qurucusu Nadir Şahın 335 illik yübleyinə həsr olunmuş Fikirlərim, Düşüncələrim, Mülahizələrim və Xatirələrim adlı kitabın təqdimatı və rejissoru Elnura Kazımova olan Ömürdən Anlar, Cahangir Ömrü adlı sənədli film nümayiş olunub. Yüksək səviyyədə təşkil olunan tədbirdə tanınmış şəxslər, deputatlar, ziyalılar və kitab sevərlər iştirak ediblər. Çıxış edənlər Cahangir Hüseyin Əfşarın həyat yolu və yaradıcılığına nəzər yetirib, xatirələrini bölüşüblər. Sonda qonaqlara iftar süfrəsi verilib.